Rahiyədə müasir yanaşmalar adlı seminar keçirilir və mərkəzi gömrük hospitalının rəisi Elman Məmmədov çıxış edir. Sizlərə təqdim olunacaq. Mən bir daha sizə uğurlar arzulayıram. Seminarın iştirakına belə deyək, uğurlar arzulayıram. Təşəkkür edirəm. Minnətdaram. Sağ olun. İndi isə söz verilir Azərbaycan Kolon və Rektum Cərrahi Dərnəyinin sədri Profesor Xalədə Musayeva. Hörmətli həmkarlar, hörmətli Axın müəllim, təbrik edirəm sizi. İlk növbədə Kömürük Hospitalının kollektivinə, başda Ceyhun müəllim olmaqla öz minnətdarlığımı bildirirəm ki, bugün belə bir seminarın təşkilinə icazə verir və təşkil edəmişlər. Aynur xanım, sizə də Kolorektal Cərrahi Dərnəyinin rəhbərliyi və katibliyi adına söz rəhbər təşəkkürümü bildirirəm. Azərbaycanda kolorektal cərrahiyyə demək olar ki, son 30 ilə əhatə edir. Lakin bunun son 10 ili mən deyərdim, ən inkişaf eləmiş bir dövrə təsadüf edir. Və bu günləri artıq 5-ci ildir ki, biz eyni zamanda kolorektal cərrahiyyə dərnəyi yaratmışıq. Qısa müddətdə kolorektal cərrahiyyə dərnəyi keçirdiyi seminarlara görə eyni zamanda bu il may ayının içində daha bir Azərbaycan-Türkiyə kolorektal cərrahi dərnəyi günləri keçiriləcək ki, orada eyni zamanda kredit balda olacaqdır. İşlər iştirak eləmişdir. Azərbaycan kolorektal cərrahi artıq Türkiyə və eyni zamanda Avropa kolorektal cərrahi dərnəyinin təmsilçisi olaraq bir daha özünü təsdiq eləmişdir. Əlbəttə bizim bu uğurlarımızın qazanmasında türk qardaşlarımızın böyük rolu olmuşdur. Xüsusilə Etem Keçin professor, Ayxan Qızı professor, Cahangir, Dursun bəy və digərlərinin. Çünki bunların hər birinin dəstəyini biz hər an istifadə görmüşük və istər Türkiyədə, istər Avropada və bir daha göstərmək lazımdır ki, 30 Avropa Kolorektal Cərrahi Dərnəyi olan dövlətlərdən 2 türk dövləti, Türkiyə və Azərbaycan orada təmsil olmuşdur. Əlbəttə ki, bizim orada təmsil olmamızın əsas səbəbkarlarından biri və tərəfdaşlarımız olan türkiyəli həmkarlarımız olmuşdur. Bugün biz Ayxan Qoca ilə hər konfransda rastlaşırıq və mən deyərdim ki, Ayxan Qoca Avropa və Amerika Kolorektal Cərrahi Dərnəyində öz sözünü demiş bir insandır. 1000 kilometrlərdə yolu qət eləyərək həmin insanın çıxışlarına və müzakirələrinə qulaq asmağa gələn insanlar vardır və məhz bu günə artıq o sizə gəlmişdir. Yəni, o öz dəyərli məsləhətlərini sizə verəcək. Bu, böyük bir sevindirici haldır. Yəni, bu həm maddi, həm mənəvi, həm evinizin içində oturursunuz və Ayxan Qoca siz qulaq asırsınız. Bir daha hamınıza dərnəyin bugün keçirilən seminara uğurlar arzulayıram. Axan bəy, sizə uğurlar arzulayıram. Xoş gəlibsiniz və həmişə sizin Azərbaycanda yeriniz var və görsənirsiniz. Çox sağ olun. Qısa bir xatırlatma edeyim ki, bizim seminarımız onlayn yayımlanır, yəni canlı yayımdadır. Ona görə xahiş edirik, telefonlarınızı səssiz rejimə qoyun. Növbəti çıxışçımız Türkiyə Kolorektal Cərrahi Dərnəyinin sədri, Ankara Universitetinin Ümumi Cərrahiyyə Kafedrasının professoru Ayhan Quzudur. Həm öz adımdan, həm Gömrük Hospitalı adından, həm də Azərbaycanın bütün kolorektal cərrahları adından hörmətli hocamızı Türkiyə Kolorektal Cərrahi Dərnəyinin başqanı seçilməsi münasibətilə təbrik edir. Ona öz işində uğurlar arzulayırıq. Buyurun hocam. Değerli hocalarım, değerli meslektaşlarım, saygıdeğer hanımefendiler, beyefendiler, hoş geldiniz. İnsanın evinde gibi hissetmesi yok. Hem kardeş ülkemde bu hastane benim için çok değerli, çok sevdiğim kardeşlerim var. Daha önce de buraya geldim. Salona bakınca da birçok dostumu, arkadaşımı, öğrencimi de görüyorum. Bu nedenle de çok mutluyum. Türk Kolon Rektum Cerrahisi Derneği'ne başkanlık etmeye başlayalı bir ay oldu. Bizde yıl başında değişim oldu. Bu dönem birçok yurt dışıyla da temaslarımız olacak tabii. Ama bunlardan tabii ki ilki kardeş dost ülke Azerbaycan'la olacak. Birkaç bağlamda bu devam edecek. Bunlardan en önemlisi o. Ortak toplantı yapma, böyle bir şeyin arzusu içindeyiz. Bütün Türkiye Cumhuriyetlerine, başta kardeş ülke Azerbaycan olmak üzere bir toplantı düzenlemeyi arzu ediyoruz.
Diğer konu ise dergimiz. Dergimizin de gene burada kolaborasyonunu arttırarak daha çok sizlerden yazı kabul etmek istiyoruz. Dolayısıyla da orada da yeni bir yapılanmaya gidilecek. Daha göreve geleli 20 gün gibi bir süre oldu ama bu süre öncesinde bayağı uzun bir hazırlık dönemi oldu. Bayağı bir projeler ürettik. Bu projeler kapsamında da ortak anlaşmalarımız, ortak ilerleyişlerimiz olacak. Beni buraya davet eden Merkez Gümrük Hospital yetkililerine, salondaki dostlarıma, organizasyonu yürüten Aynur Hanım'a, Sayın Azerbaycan Kolon Rektum Cerrahi Derneği Başkanı'na ve Gümrük Hastanesi'nin değerli başhekimine ve idarecilerine çok teşekkür ediyorum. Başlayabilirim konuşmaya yoksa bekleyeyim mi? Sen de ucu peki. Tamam. Çok teşekkür ediyorum tekrar. Bəli, kolorektal cərrahiyyədə müasir yanaşmalar adlı seminar keçirilir. Bizdən çatdıracaqlarımız hələlik bu qədər. Ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, realı izləməkdə qalın.